Məqsəd yenə də eynidir. Dəqiq, doğru, qərəzsiz xəbər çatdırmaq. Hər vaxtınız xeyir olsun. Bu gün informasiya proqramına baxırsınız. Studiyada Elgiz Abdurrahmanovdur. Prezidentin mətbuat xidmətinin xəbərlərinə təqdim edirik. Bu gün prezident İlham Əliyev Tacikistanla dövlət səfərinə gedib Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Düşənbə şəhərinin beynəlxalq qərbi portunda dövlətimizin başçısının şərəfinə fəxri qarovlu dəstəsi düzülmüşdü. Prezident İlhaməliyev Tacikistanın baş naziri Kokhir Rasulzadə və digər rəsmi şəxslər qarşıladılar.